Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Şərq TV-ni izləyirsiniz. Ölkədə və dünyada baş verən ən yeni xəbərlərlə qarşınızdayıq. Studiyada Aybəniz Səfərladı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əmək pensiyalarına dair yeni dəyişikliklə bağlı açıqlama verib. Belə ki, yeraltı işlərdə incəsənətin xüsusi sahələrində əmək şəraiti ağır olan işlərdə çalışan şəxslər erkən dövrdə güzəştli şərtlərlə pensiya hüququ qazanacaq. Güzəştli sahədə iş stajının hesablanması isə əmək müqavilələrinə dair çıxarışda olan qeydə əsasən aparılacaq. Yeni qərarla işləməyə davam edən şəxsin əmək pensiyası hesablanarkən əmək haqqı və ya pensiya kapitalı əsasında hesablanan pensiya məbləğlərindən hansı yüksək olarsa, vətəndaşa həmin məbləğ təyin olunacaq. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli barəsində həbs qəti imkan tədbiri seçilib. Səbail rayon məhkəməsində keçirilən prosesdə təqdimat və vəkilin vəsatəti dəyərləndirilib. Məhkəmənin qərarına əsasən Əli Kərimli 2 ay 15 gün müddətinə həbs edilib. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan AXCP sədri Əli Kərimli və partiyanın rəyasət heyətinin üzvü Məmməd İbrahimə qarşı Cinayət Məcəlləsinin 278.1-ci maddəsi ilə hakimiyyəti zorla ələ keçirməyə, dövlətin konstitusiya quruluşunu zorla dəyişdirməyə yönəlmiş hərəkətlər üzrə ittiham irəli sürülüb. Qeyd edək ki, hər iki şəxs Ramiz Mehdiyev barəsində başladılan cinayət işi çərçivəsində saxlanılıblar. Ramiz Mehdiyevin oğlu Teymur Mehdiyev Fövqəladə Hallar Nazirinin müavini vəzifəsindən azad edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidməti Teymur Mehdiyevin vəzifəsindən azad olunmasını təsdiqləyib. Bir daha qeyd edək ki, Teymur Mehdiyev Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin oğludur. Ukrayna prezidenti Volodimir Zelenski Fransa prezidenti Emmanuel Macronla müharibənin tezi ilə başa çatmasına yönələn danışıqlar aparıb. Bu barədə dövlət başçısı öz Telegram kanalında məlumat verib. Zelenskinin sözlərinə görə tərəflər müharibənin dayandırılması, təhlükəsizlik zəmanətləri və sülhün etibarlı şəkildə təmin olunması məsələlərinə xüsusi diqqət ayırıblar. Prezident daha sonra onu da qeyd edib ki, Macronla danışıqlara Böyük Britaniyanın baş naziri Keir Starmer, Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Rustem Umerov və ABŞ prezidentinin xüsusi nümayəndəsi Steve Witkoff da qoşulublar. Zelenski həmçinin bildirib ki, tərəflərin komandalarına gələcək təmasların qrafikini hazırlamaq üzrə tapşırıqlar verilib. Dekabrın 2-sində ölkənin bəzi ərazilərində qar yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə çiskinli yağış yağacağı ehtimal olunur. Havanın temperaturu gecə 9-13, gündüz 15-18 dərəcə isti olacaq. Dağlıq və dağətəyi rayonlarda isə fasilələrlə qar yağacağı, arabir duman olacağı gözlənilir. Havanın temperaturu gecə 1-5, gündüz 12-15 dərəcə isti olacaq. Bugünə çatdıracaqlarımız bu qədər. Ən son xəbərləri Şərq TV-dən izləməyə davam edin. Diqqətiniz üçün minnətdarıq.